Nizami Kino Mərkəzində Heydər Əliyev Fondunun dəstəyi ilə çəkilən ekranın səsi sənədli filminin təqdimat mərasimi olub. Film xalq artisti Azərbaycan televiziyasında Diktor Məktəbinin ən parlaq nümayəndələrindən olmuş Rafiq Hüseynlinin həyat və yaracılığından bəhs edir. Ekran əsərinin ideya müəllifi mərhum sənətkarın qızı Leyli Hüseynli, ssenari müəllifi və rejissoru həyat yoldaşı Səbinə Hüseynlidir. Film sənətkarın vaxtı ilə aparıcısı olduğu verilişlərdən, səsləndirdiyi filmlərdən, müxtəlif televiziya proqramlarında verdiyi müsahibələrin əsasında hazırlanıb. Ekran əsərində Rafiq Hüseynlinin dostları, tələbələri, ailə üzvləri onunla bağlı xatirələrini bölüşüblər. Film baştan başlayaraq sonuna qədər Rafiqin səsi ilə səslənir. Yəni diktor mətni demək olar ki, Rafiq özü səsləndirir. Çəkilişlər bizdə həm Bakıda oldu, həm Moskvada oldu. Moskvadakı dostlarımızla, Bakıdakı dostlarımızla. Maraqlı məqamlardan biri odur ki, filmdə arxiv materialları çox istifadə olunub. Demək olar ki, arxiv materiallarının üzərində qurulub film. Mən düşünürəm ki, Rafiq sevərlər çox sevinəcəklər o film görəndə və çox maraqlı hisslər keçirəcəklər. Televiziyanın tarixi uzun bir tarix deyil. Rafiq Hüseynli doğulub 1946-cı ildə, 56-cı ildə televiziya yaranıb. Təsəvvür edirsiniz və bir müddətdən sonra Azərbaycan televiziya mühitinə parlaq simalardan gənc yaşında biri gəlir və sonradan böyük bir ustada çevrilir. Və əlbəttə ki, dediyim kimi, televiziyanın tarixində az-az adama müəssər olub ki, həm sağlığında əfsanəyə çevrilsin, həm də Allah rəhmət eləsin, dünyasını dəyişəndən sonra onun haqqında xatirələr davam eləsin, yaşasın və uzun-uzun böyük-böyük nəsillərə ötürülsün.